Azərbaycan ərazisində olan 9 iqlim qurşağı ölkəmizin flora və faunasının zənginliyi, eyni zamanda mətbəxin də zənginliyinə təsir edir. Azərbaycan milli mətbəxinin tarixi də xalqımızın tarixi qədər qədimdir. Milli mətbəximizdə 2000-ə yaxın xörək növü var. İngilis səyyahı Anthony Jenkinsonun yazdığına görə, Şamaxıda Abdullah xanın qonağı olarkən nahar vaxtı əvvəlcə süfrəyə 150 çeşiddə xörək gəlmiş. Daha sonra ona 140 xörək növü də əlavə olunmuşdu. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Azərbaycan kulinariyası öz tarixinə və müxtəlifliyinə görə digər qonşu xalqların mətbəxindən xeyli fərqlənir. Milli xörəklərimiz dadına və hazırlanma texnologiyasına, həmçinin ədviyyatdan geniş istifadə olunmasına görə daha çox şərq mətbəxinə yaxındır. Hər kəsə məlumdur ki, xalqın tarixi, etnografiyası hər şeydən əvvəl onun dilində yaşayır. Dolma, bozbaş, piti sözləri isə sırf Azərbaycan sözləridir. Qədim türk sözü olan dolma, mənaca dolmaq feilindən götürülüb. Bəzi bölgələrdə buna sarmaq feilinə uyğun gələn sarma da deyilir. Qədim Azərbaycan xörəklərindən biri də sümüksüz qoyun ətindən hazırlanan və zəfəranla bişirilən pitidir. 19-cu əsrin ikinci yarısı və 20-ci əsrin əvvəllərində Şəkidə Xoruz oğlu adlı məşhur aşbaz kulinar varmış. Azərbaycanın müxtəlif yerlərindən insanlar onun hazırladığı pitini dadmaq üçün Şəkiyə gələrmiş. Azərbaycan mətbəxinə aid ətli xörəklər öz müxtəlifliyinə görə rəngarəng olsa da, kebab öz məşhurluğu ilə seçilir. Rusların şaşlıq dediyi bu söz, mənşəcə türk sözü olan şişlik sözündən götürülür. Qədim Kitabi Dədə Qorqud dastanında şişlik sözünə dəfələrlə rast gəlinir. Azərbaycan şişliyinin, yəni kebabının bir çox növləri var. Tava kebabı, mangal kebabı, təndir kebabı, saz kebabı, lülə kebab, bastırma kebab və başqaları bu qəbildəndir. 19-cu əsrin ortalarında Azərbaycana səfər etmiş Aleksandr Düma səyahət boyu rast gəldiyi ən ləzzətli yeməyin elə kebab olduğunu qeyd edirdi. Azərbaycan xörəkləri arasında geniş yayılmış qovurma da qədimliyi ilə seçilən milli xörəklərimizdəndir. Qovurma hazırlamaq üçün qoyun ətini tikələrə bölür, duzlayır və yağda qovururdular. Daha sonra qovurulmuş əti saxsı qablara yığır və üstünə əridilmiş quyruq yağı tökürdülər. Belə üsulla qovurmanı soyuducu olmadan aylarla saxlamaq mümkün olurdu. Adətən qovurma qış üçün tədarük edilirdi. Qışda saxsı qabların ağzı açılır və qovurulmuş ətdən müxtəlif xörəklər hazırlanırdı. Azərbaycan mətbəxi həm də xəmir xörəkləri ilə zəngindir. Xəmir xörəkləri əsasən Azərbaycanın Bakı-Şirvan bölgəsində geniş yayılıb. Düşbərə, gürzə, qutab və digər xəmir xörəkləri adətən qış fəsli üçün xarakterik sayılır. Qədim zamanlardan indiyə qədər xəmir xörəklərindən xalq təbabətində də geniş istifadə olunub. Xalqımız xəmirdən hazırlanan umac və şorbalardan soyuq dəyməni aradan qaldırmaq üçün uzun zamandır ki, istifadə edir. Azərbaycanın cənub bölgəsinin ən məşhur yeməyi isə ləvəngidir. Bu bölgədə ləvənginin müxtəlif növləri hazırlanır. Balıqdan, toyuqdan, çöl quşundan hazırlanan dadlı ləvənci Azərbaycanın qonaqlarının da çox xoşladığı təamlardandır. Xəzər dənizinin Kür və Araz çaylarının zəngin və çeşitli balıq ehtiyatları Azərbaycan mətbəxində növbə-növ balıq yeməklərinin daxil olmasına imkan yaradıb. Ölkəmizə nərə, çəki, qızıl balıq, kütün və digər balıq növlərindən müxtəlif çeşiddə yeməklər hazırlanır. İndi gəldik Azərbaycan mətbəxinin şahı sayılan pulova. Bir çox şərq ölkələrinin də milli xörəyi sayılan pulovun Azərbaycanda 200-ə qədər növü var. Döşəmə pulov, səbzi pulov, fincan pulov, xan pulov, südlü pulov, Sığırtma pulov və başqaları xalqımız tərəfindən əsrlər boyu sevə-sevə bişirilib və məclislərində süfrələrə verilib. El şənliklərini, mərasimləri pulovsuz təsəvvür etmək mümkün deyil. Azərbaycanda şirniyyat süfrələrinin də özünə məxsus xüsusiyyətləri var. Milli şirniyyatlarla zəngin Azərbaycan mətbəxində şəkərbura, paxlava, şəkər çörəyi, qurabiyə, Qarabağ çətəsi, quba tıxması, lənkəran külçəsi, şəki halvası, Naxçıvan paxlavası və digər şirniyyatlar özünə məxsus kaloriti ilə seçilir. Milli mətbəximizdə ondan hazırlanan şirniyyat məmulatının 30-dan çox növü var. Hansı evdə qonaq olsanız, sizi bu ləziz şirniyyatlara zəngin çay süfrəsinə qonaq edəcəklər, həm də samavar sayını. Azərbaycan ailələrində çay süfrələrinin xüsusi yeri var. Çay saraylardakı rəsmi qəbullardan tutmuş, elçilik mərasimlərinə dək adət ənənəmizin möhrünə çevrilib. Susuzluğu yatıran, Zərif ətri və xüsusi dadı ilə seçilən məxməri çay sağlamlıq üçün də faydalıdır.
Videomuzu beğəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.